Nerede ki? Tarzan'la dalaştılar, çıkıp gittiler. Ne canı gittiler? Benle şirin kalmışık. Ben bilirdim ben olacak. Size demiştim. Şimdi neyin yer? Neyin yer ha? Hiç ne, tamaşanı saklayın. Üzeri bey, doğrudan saklayak tamaşanı. Yok, saklamaz adı lazım değil. Kurban, Şirin'le sen muğamları çalarsınız. Tesnifleri skripkalara vereceğim. Açamak Üzeri bey. Tamaşanın başlanması 2 saat var akı. Zerel yoktu. Bana not kağıdı getir. Oldu. Bir de 3 stekan tüt çay. Oldu. Ve 1908. yılın yanvar ayında insanlar axın axın Tağıyev teatrına doğru yollandılar. Hal-hazırda dayandığımız Zərifə Əliyeva küçəsi o zamanlar Mirkuriks adlanırdı. Burada insan əlindən tərpənmək mümkün deyildi. İçəri daxil olmaq istəyənlərin sayı hesabı yox idi. Bilet alıb tamaşaya baxanlardan daha çox insanlar bayırda dayanmışdılar. Bütün Bakı sanki bu günü gözləyirdi. Həmin gün Müsəlman Şərqində ilk dəfə olaraq Hacı Zeynalabdin Tağıyev teatrında Üzeyir Hacıbəylinin Məhəmməd Füzulinin Leyli və Məcnun poeması əsasında bəstələdiyi Leyli və Məcnun operası nümayiş etdirildi. Üzeyir bəy, adam doldu. Hər yerdən gəliblər. Tiflisdən, İrəvandan, Gəncədən, Şuşadan, hətta Vladikavkazdan. Görürsən, bəziləri 2 bilet alır tək özü üçün. Bəs 2 niyə? Özü üçün biri, birində papağı üçün. Necə gözəl bir sənəddir bu. 1909-cu il yanvar ayının 2-si Hacı Zeynalabdin Tağıyev teatrosunda keçiriləcək Leyli və Məcnun operasının afişasının tam orijinalı. Bu çox dəyərli bir sənəddir. Qeyd etdiyimiz kimi operanın premyerası 1908-ci ildə olmuşdu və operaya Əbdürrəhim bəy Haqverdiyev dirijorluq edirdi. Mən də əsirəm sənin tək. Heç ağlıma gətirməzdim ki, bir gün dirijorluq eləyəcəm. Hə, başlayır uşaqlar, vaxtı. Maraqlıdır. Hələ Şuşada olarkən kiçik bir tamaşa şəklində Əbdürrəhim bəy səhnələşdirmişdi Leyli və Məcnundan bir parçanı və Üzeyir bəy 13 yaşında olarkən ilk dəfə görmüş və bu ona o dərəcədə təsir etmişdi ki, hökmən operanı yazmalı idi və məhz bu operaya böyük hörmət və ehtiram həm də bir də təkcə yazıcı deyil, bir mədəniyyət xadimi olaraq Əbdürrəhim bəy dirijorluq etməyə dəvət olunmuşdu. Üzeyir bəy özü skripkada ifa edirdi. Yeri gəlmişkən burada Üzeyir bəyin skripkası da saxlanılır ev muzeyində. Tarda Şirin Axundov və Qurban Pirimov ifa edirdilər. Tamaşanın direktoru Sara xanım Aşurbəylinin atası Balabəy Aşurbəyli idi. Librettonu Üzeyir bəylə bərabər onun qardaşı Ceyhun bəy də işləyib. Və bu operanın rejissoru Hüseyin Ərəblinski idi. İbn Salam rolunda Dağıstanı çıxış edirdi. Məcnunun anasını Mir Mahmud Kazımov, Məcnunun atasını Mirzə Muxtar, Leylinin atasını İmran Qasımov, Leylinin anasını Vəzirov, Zeydi İbrahim Qasımov, Nofəli Ceyhun Hacıbəyli ifa etmişdi. Və bir daha qeyd etmək istəyirik ki, 107 ildir ki bu dahi opera Üzeyir bəyin adı ilə və Məhəmməd Füzulinin adı ilə hələ də yaşayır və inşallah ki, yenə də yaşayacaq. İbn-i Səlam qoydurusun, mən söyləyim, mən Məcnuna aşiqəyim. Uşaqlıqda bir-birimizi biz sevməyə söz vermişik əhd ilə. İndi söylə, sən özün söylə, sındıra biləm əhdimi mən. Məhəbbətin odunu mən söndürə biləm mi qəlbimi yan. Biz artıq opera və balet teatrındayıq. 20-ci illərdən etibarən Leyli və Məcnun operası
burada nümayiş ettirilmeye başlayır. 20-ci illər həm də onunla əlamətdar oldu ki, Üzeyir bəyin çoxdankı arzusu həyata keçdi və Leylini nəhayət ki, xanım sənətkarlar ifa etməyə başladılar. Sonra xanım Hacıyeva, Azərbaycan səhnəsinin ilk xanım Leylisi və ondan sonra Leyli obrazında bir sıra görkəmli xanəndələr və sənətkarlar çıxışlar etdi. Biz bu barədə sizə məlumat verəcəyik. Həm də onu da çatdıracaq ki, opera teatrında Leyli və Məcnunda sonuncu yeni Leyli məşqlərə başlayıb. Bu barədə bir qədər irəlidə. Məcnunların ifaçıları haqqında danışanda çox maraqlı adlar qeyd eləmək lazımdır. Sidqi Ruhulla, dram aktör olmağına baxmayaraq gözəl səsə və avaza malik olan bu sənətkarımız Məcnunlardan biridir. Hüseyin Ağa Hacıbabəyev, məşhur Azərbaycan sənətkarı, Məcnun obrazlarını yaradanlardan biridir. Əlövsət Sadıqov, daha sonraki dövrlərdə Əbülfət Əliyev, Arif Babayev, Baba Mahmudoğlu, Alim Qasımov, məşhur məcnunlarımızdan biri olub. Son dövrün ən məşhur məcnunlarından biri görkəmli sənətkarımız Mənsum İbrahimovdur. Maraqlıdır, xanımlar arasında ilk Leyli obrazını yaradan xanım sənətkarımızın adını mən sizə söylədim. Bu, Sona Hacıyevadır. Sürəyyə Qacarla birlikdə onlar səhnəmizin ilk xanım Leyliləridir. Deyilənlərə görə birində səhnə mədəniyyəti, bir aktyorluq qabiliyyəti daha güclü idi, digərində isə ifaçılıq sənəti. Amma Həqiqət xanım Rızayeva hər tərəfli, çox bacarıqlı bir Leyli obrazı yaratmışdı. Həm səhnə görünüşü, aktyorluğu, həm də təbii ki, xanəndəliyi. Məşhur Leylilərin adını çəkəndə Sara xanım Qədimovanı xatırlamaq istərdim. Rübabə xanım Muradova, əvəz olunmaz Leylilərimizdən biri. Zeynəb xanım Xanlarova. Sonrakı dövrlərdə Nəzakət Məmmədovanın Leylisi də böyük uğur qazandı. Səkinə İsmailova səhnəmizin məşhur Leylilərindəndir. 80-ci illərin əvvəllərində televiziya tamaşası kimi Leyli və Məcnun səhnələşdirilmişdi və hamımızın təəccübləndirəcək və çox sevindirəcək Leyli və Məcnunu gördük. Məmməd Bağır Bağırzadə və Nisə xanım Qasımova. Nə kim var bilirəm Çox bacarıqla ifa etmişdilər Leyli və Məcnunu. Amma bundan əvvəl estrada müğənniləri arasında ilk dəfə olaraq Flora xanım Kərimova Leyli obrazında çəkilmişdi. Bu yaxın zamanlarda müğənni Lalə Məmmədova Leyli rolunda çıxış etdi. Bacarıqla ifa edib bu obrazı. Gülyaz Məmmədova Leylilərimizdən biridir və bu yaxınlarda xalq artisti adına layiq görülmüş Gülyanağ Məmmədova da Leyli obrazına hazırlaşır. Bu çox sevindiricidir. Çünki müasirlərimiz də Leyliyə böyük sənət nümunəsi kimi baxırlar və onu yaradırlar. Leyli və Məcnun ilk Azərbaycan operası olmaq etibarilə bu gün də yaşayır və öz bəstəkarının Üzeyir bəyin ruhunu yenə də şad edir. Vəssalam, bugünkü verilişdə Leyli və Məcnun haqqında bu qədər. Amma düşünürəm ki, bu qəbildən olan söhbətlərimiz hələ sirdaşda davam edəcək. Görüşmək ümidi ilə. Salamat qalın. Rusun mən söyləyim mən Məcnuna aşiqəm.
Ah eyledim servi hurmanın üçündür. Kan ağladığım gün çeyhen danın üçündür. Sergeçtelim kakilmiş gelin ucundan. Aşüfteliyim zülfü perişanın üçündür.